Salam əziz tamaşaçılarımız. Hər birinizi xoş gördük. Hər vaxtınız xeyr olsun. Xeyr qapıları açılsın inşallah. Mən Həlimə Qubalı qızı sizi musiqili dünyanın verilişinə baxmağa dəvət eləyirəm əziz tamaşaçılarımız. Və biz gəldik ki sizlər üçün gözəl-gözəl musiqilər, gözəl sözlər, gözəl meyxana bilsin. Və sizi bir daha gözəl-gözəl verilişimizə dəvət eləyirik ki, baxasınız, zövq alasınız, əziz tamaşaçılarımız. Və mən qonaqlarımı, hər birini ayrı-ayrılıqda salamlayıram. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Mən bizim ITV kanalının əlbəttə ki, baş direktoru, gözəl xanım, gözəl insan, gözəl ana, həm də gözəl nənə, bizim gözəl xanım xatın Mələkə Göyçəlini bura dəvət eləmək istəyirəm. Öz xeyr duasını mənə versin. Musiqili dünya sizin üçün başladı artıq. Buyursun Mələkə xanım. Alqışlarınızı. Xoş gördük Mələkə xanım. Xoş gəlmişsiniz. Salamlayıram hörmətli izləyicilərimiz də, gözəl yəni qonaqlarımız da, Ağamirzə müəllim başda olmaqla hər birinizin adınız çəkiləcək. Baxalım, hamımızın adınız çəkiləcək. Gözəl aparıcılarımız, gözəl Buyurun, Ziba xanım. Mələkə xanım, xeyr duanızı verin, xanım. Zəhmət Bəli. Olmasa. Yəni, Həlimə xanım, mən demək istəyirəm ki, sənin bu gözəl verilişinin birinci dəfəsidir. Ona Bəli. Görə də çok sayılır. Mən biraz həyəcanlıyam. Bəli, həyəcanlanım eləmə. Elə mən də həyəcanlanırım, vallahi. Həyəcanlanmıyam. Hə, yəni, çok sayılı izleyicilerimiz, tamaşaçılarımız senin bu hoş gününe hamı sevinir. Ona göre de çoklu sayılı Bəli. Adamlar eyleşip, ürün genişdir, studiyamız genişdir. Təbrik edirəm seni. Senin bu verişin inanıram ki, axarlı, baxarlı, uzun ömürlü olacak. Çünkü orada başta sen durursan, senin o güzel məlhəm səsin durur. Seni bütün hamı sevir, bütün Azərbaycan, bütün Türk dünyası sevir. Senin muğamını, yani senin ifalarını, senin güzel mahnılarını hamı sevir. Mən özüm de şəxsən sevirəm. Senin o güzel mahnıların altında, yani burada bu verişimiz, İnanıram ki, uzun ömürlü olacaq, axarlı, baxarlı olacaq. Bir daha bacı, səni təbrik edirəm. Çox sağ olun, Mələkə xanım. Təşəkkürümü bildirəm, Mələkə xanım. Buyurun, əyləşin. Və bizim çox gözəl, dəyərli jurnalistimiz, əzizimiz, ITV televiziyasının, belə deyərdim, ürəyi, canı, qanı, Rəşad Tərlənoğlunu bura dəvət edirəm alqışlarınızla. Rəşad, hoş geldin Rəşad. Bugün mən bilirəm ki, sən də çox sevinclisən, mənə yardım edirsən. Allah sənin ürəyinə görə versin Rəşad. Təşəkkür edirəm Həlimə xanım. Xeyirli, uğurlu, axarlı, baxarlı olsun. Bəli. Musiqili dünyanın verilişinə artıq bu gündən etibarən hər gün bazar ertəsi saat deməli 16:00-da ITV 1 kanalının gözəl tamaşaçılarına təqdim edəcəyik. Bəli. Bəli. Hər vaxtınız xeyr olsun, dəyərli televiziya tamaşaçıları. Xoş gördük hər birinizi. Bəli, biz yenə də bu möhtəşəm dəyərli dostlarımızla birlikdə sizlərin, efirlərinizin, ekranlarınızın qonağıyıq. Və Bəli. Nə xoş bizim halımıza ki, bizi izləyən dəyərli tamaşaçılarımıza gözəl musiqili dolu gün bəxş edə biləcəyi və nə xoşbəxtlik bizə deyərdim. Həlimə xanım, Can. Nə tamaşaçılarımızı, nə bizim dəyərli qonaqlarımızı intizarda saxlamayaq. Heç vaxtı saxlamayacaq. Gözəl dəyərli musiqiləri ilə, meyxanaları ilə, elə meyxanadan mən söz açmışkən. Aha. Rəşad, mən istəyirəm ki, bizim xalqımızın belə çox dəyərli meyxana ustadı, Respublikada yox, bütün dünyada onu sevirlər. Bəli. Ağa Mirzə qardaşım gəlib bugün. Bəli. Ağa Mirzə, xoş gəlmişsən. Sənətini sevən böyük Bəli. Bir sənətkarımız. Ağa Mirzə məlum, xoş gəlmişsiniz. Çox dəyərli sənətkarımız, buyurun. Çox sağ olun, mən də bizi izləyən tamaşaçıları hamını salamlayıram. Xeyirli olsun. Mən də lazım olan vaxtı qulluğunuz daha az. Ay, çox Təşəkkür edirəm. O dəyərli qızıl kimi vaxt ayrı, vaxtınız ayrı məhz bizimlə birlikdə görüşdünüz. Təşəkkür edirəm mən sizə. Ağa Mirzə müəllimlə gözəl bir
Meyxana alırıq bu anda. Təbii ki, amma çox üzr istəyirəm Həlimə xanım. Təbii ki, gözəl ifa alacaq Ağa Mirzə müəllimdən. Ağa Mirzə müəllimin də öz yetəri qədər tamaşaçısı var. Bəli, Ağa Mirzə müəllim də icazə versəydi, qonaqlarımızı bir-bir təqdim edərdi və sonda bir gözəl ifa alardı Ağa Mirzə müəllimdən. Bəli, təbii ki, bizimlə birlikdə ITV1 kanalının təsisçisi, baş direktoru Mələkə Göyçəli bizimlədir. Sabunçu rayon 130 nömrəli tam orta məktəbin ədəbiyyat müəlliməsi məhz bizimlədir. Afaq müəllimə də bizimlədir. Gözəl şairəmiz Şəfa xanım, siz də bizimləsiniz. Təşəkkürümüzü bildiririk. Bəli, Rəşad, bizim çox gözəl, dəyərli şairəmiz Gülzar xanım şeirləri belə dolaşır diyar-diyar. Şəmkirli buradadır bu gün bizimlə. Təşəkkürümüzü bildiririk. Xanəndə, müğənni Ziba Hüseynova da bizimlədir. Ziba xanım, xoş gəlir. Gözəl xanəndəmiz. Bəli. Bizimlə birlikdə balaca rəqqasə, balamız da bizimlə. Deyərdim, ITV1 kanalının bir üzvüdür artıq. Ayşən Əkbərova da bizimlədir. Və qarmon ustası. Respublika laureatı Şəhriyar Zeynalov da bizimlədir. Təşəkkür edirik. Və gənc istedadlı müğənni, bax onu da deyim ki, əziz dostlarımız, əziz qonaqlarımız, bizim Musa ifa edəndə həqiqətən də onun səsi qızıl səsi çox deyəcəksiniz. Çox gözəl səsi var. Musa Bəxtiyar da bizimlədir. Bəli. Bizim Rəşad, İrs Foliklor, Azərbaycanımızın İrs Foliklor ansamblının üzvü, çox dəyərli sənətkarı, mənimlə bir yerdə çin-çinə, mən onunla, o mənimlə çin-çinə çalışdığımız, əziyyət çəkdiyimiz xalqımız üçün bugün bizim Abbas müəllim. Bəli, Abbas Zəngəzurlu da bizimlədir. Bəli, onu da qeyd edim ki, Cəngi Pəhlivanlar qrupunun da üzvüdür. Təşəkkür edirəm, o vaxtınızı ayırıb bizim üçün gəlmişsiniz və bizimlə birlikdə gözəl səs, gözəl müəllim. Rəşad, bir dəqiqə, mən bir şey deyəcəyəm. Çünki burada bizim çox dəyərli sənətkarlarımız var, xanəndələrimiz var. Mənim musiqili dünyam verilişi bizim ancaq musiqimiz, çox canlı musiqilərimizdən ibarət olacaq, əziz tamaşaçılarımız. Siz bunu artıq görürsünüz və buyuruları təqdim elə Rəşad. Təbii ki, xanəndə deyərdim, gözəl ifaçı deyərdim, Eldəniz Nəbiyevlə bizdəndir, təşəkkürümüzü bildirik. Müğənni xanəndə Kürdoğlu Qasımov da bizimlədir, təşəkkür edirəm. Bizdə tarda gözəl bizi müşahidə edəcək tar ifaçısı Məmməd Bağır Rəhimov da bizimlədir. Təşəkkürümüzü bildiririk və təbii ki, bizim burada Çamançada bizi müşahidə edəcək Çamança ustası Güləri Bayramov da bizimlədir. Təşəkkür edirəm hər birinizə və təbii ki, Həlimə xanım, sizin o dediyiniz məqama artıq gəldik. Sənətini sevən bir sənətkarı səhnəmizə dəvət edirik. O gözəl ürək döyüntülərini bizlərə, tamaşaçılarımıza eşitirsin. Buyurun, Ağa Mirzə müəllim. Buyurun. Yallah. Vahid olub duru zigarda vahid. Vahid olub duru zigarda vahid. Çox sevilir bizim diyarda vahid. Çox sevilir bizim diyarda vahid. Söz istəyən heyyəti cəlb edərdi. Özünə tərəf milləti cəlb edərdi. Bir ixtiyar diqqəti cəlb edərdi. Olan vaxtı toyda mağarda vahid. Olan vaxtı toyda mağarda vahid. Vahid olub durur zikarda vahid. Çox sevilir bizim diyarda vahid. Çox sevilir bizim diyarda vahid. Nümunə örnəkdir sənətçilər üçün. Hətta söz deyibdir gözətçilər üçün. Şeir qəzəl deyib bələdçilər üçün. Rayona gedən vaxtı qatarda vahid. Rayona gedən vaxtı qatarda vahid. Vahid olub duru zikarda vahid. Çox sevilir bizim diyarda vahid. Çox sevilir bizim diyarda vahid. Yaşamaq onun üçün çətin görünməyib. Sadə olub heç zaman öyünməyib. Kimsənin haqqında pis düşünməyib. Həmişə olub yaxşı qərarda vahid. Həmişə olub yaxşı qərarda vahid. Vahid olub zikarda vahid. Çox sevilir bizim diyarda vahid.
çok sevilir bizim diyarda vahi. Biraz toplasaydım hüner yazardım, mən onun hakkında əsər yazardım. İmkanım olsaydı eğer yazardım, kızıl heriflerle yukarıda vahid. Kızıl heriflerle yukarıda vahid. Vahid olup duru zikarda vahid. Çok sevilir bizim diyarda vahid. Çok sevilir bizim diyarda vahid. Ne varın ne dövletin aşığıydı, sənətkardı sənətin aşığıydı. Gözəlliyim təbiyyətin aşığıydı, köçərdi öz bağına baharda vahid. Köçərdi öz bağına baharda vahid. Vahid olub duru zikarda vahid. Çox sevilir bizim diyarda vahid. Çox sevilir bizim diyarda vahid. Suala cevap düşünmüsen bir anda, söylemisen lazım olan zamanda. Yanımda ustadların imtihanda, koymayıp Allah seni darda vahid. Koymayıp Allah seni darda vahid. Vahid olup duru zikarda vahid. Çok sevilir bizim diyarda vahid. Çok sevilir bizim diyarda vahid. Dövrüvü ruzigarvı yad edirik, çeke çeke imtizarvı yad edirik. Her il gelip mezarvı yad edirik, koymarıq seni intizarda vahid. Koymarıq seni intizarda vahid. Vahid olup duru zigarda vahid. Çok sevilir bizim diyarda vahid. Çok sevilir bizim diyarda vahid. Eşk olsun ağa Mirza Məryəm. Teşekkürler. Ağa Mirza kardeşim, Allah sizi var eləsin her zaman. Sizinle bir yerde. Allah sizi korusun bizim için. Sizi mən ürəkdən təbrik edirəm. Ad gününüz oldu. Bəli, gec de olsa. Təbrik edirəm. Bir alqışlayan ağa Mirza Məryəmi ürəkdən. Ve mən ağa Kerim kardeşime ürəkdən can sağlığı diləyirəm. Allah onu korusun. Çok sağ olun ve isterdim ki, Ağa Mirza Məllim, siz de öz ürək sözlerinizi, bax Həlimə Hanım'ın ilk verilişidir, ilk layihəsidir, siz de öz təəssüratlarınızı bölüşəsiniz. Mən onu deyə bilərəm ki, Həlimə Hanım elə bir insan, elə bir sənətkardır ki, hansı yerə geçsə, sevinç onu ilə gedir, qalibiyyətli o ilə gedir. Hı. Uğur onu ilə bir yerdə gedir. Allah xeyirli eləsin. Allah sizi var eləsin. Çok sağ olun. Minnətdarım. Çok sağ olun. Minnətdarım ağa Mirzə müəllim. Həlimə xanım. Haycan. Deyirəm bəlkə bir ürək döyüntüləri alaq. Bəli. Bir şeir parçası alaq. Bəli. Məncə də yerinə düşər. Bizim burada Afaq müəlliməmiz var. Və onun da təbriklərini və ondan da gözəl bir şeir istəyəcəyik. Buyursun gözəl. Həlimə xanım, ilk öncə mən bütün tamaşaçılarımızı təbrik edirəm. Sağ olun. Təbrik edirəm ki, bax bu cür gözəl bir xanım, gözəl bir veriliş hazırlayıb və o tamaşaçılarımız üçün də, necə deyim, böyük bir zövqdir. Yəni onlar bu tamaşaya baxacaqlar, Həlimə xanımın gözəl çöhrəsinə, apardığı gözəl verilişə baxacaqlar və zövq alacaqlar. İnşallah onları salamlayıram və onları da təbrik edirəm ki, belə gözəl bir xanım, belə bahar təravətli bir xanım bu cür gözəl veriliş hazırlayıb, biz tamaşaçılara ərmağam eləyib. Buna görə də Həlimə xanım, sizi təbrik edirəm. Verilişiniz uzun ömürlü olsun. Biz tamaşaçılar daim sizi izləyək və sizinlə sevinək. Məleykə xanım da təbriklərə qoşulur və Məleykə xanımı da mən özüm təbrik edirəm ki, bax bu cür rəhbərdir. Yəni bu cür sənət sevərləri öz əhatəsinə yığıb və tamaşaçıları sevindirir. Mən Hüseyin Arif'in bir şeirini istəyərdim sizi üçün deyən. Rəhmət olmasa, buyurun. Sonasan gülə qıymaram, güldə soyuq dəyər sənə. Gül yanında dönmə gülə, güldə soyuq dəyər sənə. Tül bədənə tülünə gərək, güldə soyuq dəyər sənə. Qoşulma qıza, gəlinə, düşərsən yad dilinə, dildə soyuq dəyər sənə. Hüseyin Arif, bu nə arzu, bu nə dilək, ömür keçir, gün tələsir, külək əsir. Köç qəlbimə, çöldə soyuq dəyər sənə. Bəli,
Qonaq Həlimə xanım. Təşəkkür edirik. Mən sizi ürəkdən təbrik edirəm. Və balaca bir hədiyyəmi sizə təqdim edirəm. Buyurun. Çox sağ olun. Allah veriliş uzun ömürlü olsun. Məni gərək bağışlayasınız. Təşəkkür edirəm. Uzağa gedirəm. Ona görə sizin bu verilişi üzrlü sayılırsınız. Çox sağ olun, təşəkkür edirik. Vaxt ayırdınız, gəldiniz. O deyirəm, öz təşəkkürümü bildirirəm ki, bu cür gözəl verilişin biz buradayıq, bu verilişdəyik və mən çox sevinirəm. Bəli. Mən hamınızı da təbrik edirəm ki, bu cür gözəl xanımın verilişində iştirak edirsiniz. Siz də təbrik edirəm. Təşəkkür edirəm. Çox sağ olun, xanım. Çox sağ olun, xoş gəldiniz. Təşəkkürlər. Minnətdarıq. Çox sağ olun. Bəli, Afaq müəllimənin gedişi bizi üstsə də, amma nə eləmək olar, növbəti verilişlərdə mütləq gözləyəcək Afaq müəlliməni. Mütləq gözləyəcək. Və mən Afaq xanım barəsində bir kəlmə söz deyim. Aha, bir kəlmə olar. Yəni, Afaq xanımın da yaradıcılıq günüdür, sabahları bizim efirdə. Bəli. Eləmə Afaq xanım? Siz niyə saat 3-də? Afaq xanım axı gedir, ona görə dedim də. Həm də balacı bir dənə də yenə gizli bir iş var, onu da demək istəyirəm. Məndə söz qalmır, neyinim bu mənim. Deyir, desəm öldürərlər, deməsəm ölürlər. Afaq xanım da bizim proqramımızda bütün məktəblilər arası, ziyanlar arası bizə adını deməyəcəm, amma adı qoy, sürpriz qalsın. Veriş götürüb hər həftənin birinci günü saat 3-də onun da öz verilişi olacaq. Gözəl, gözəl. Bəli. O zaman belə demək olar Mələkə xanım, əsrimizin əsil ziyalı bir xanımıdır, Afaq müəllimə. Bu alqışlarda Afaq müəllimə sizlər üçündür. Və Rəşad, burada elə mən sözü vermək istəyirəm Mələkə xanımın özünə bir gözəl şeirlərindən söyləsin. Bəli, buyurun. Çünki Mələkə xanımın şeirləri artıq dillər əzbəridir. Mələkə xanım, buyurun. Mən sən... Yəni, buralara gəlməyəndə çox darıxıram. Xəbərin varmı? Özünə də deyirəm. Yəni, bir neçə vaxt səni gözüm çox axtardı. Axır ki, gəldin. Adam sözün düzünü deyəndə nə olar? Elə ağamız əmən. Bax, bizim TV-miz inan. Rəşad düz deyirəm. Həlimə xanım gələn gündən daha da bərk qaynır. Qazan qaynır elə. Bəli. Ayağım yayılır hər yerə. Yəni, Afaq xanım deyirəm, Həlimə xanım. Afaq xanım getdi, fikrim orada qaldı. Həlimə xanım. Günəşin şəfəqini gözündə tapdım sənin. Sübhü duman görürəm, mən səni görməyəndə. Bax, ömrümün baharını yazında tapdım sənin. Könlümü qan görürəm, mən səni görməyəndə. Nikbin olan qəlbimi çox erkən qəmə saldın. Cəh-cəh vuran bülbülü zilindən bəmə saldın. Mələkənin meylini hələ o vaxtlar kağız qələmə saldın. Elə hicran görürdüm, könlümü qan görürdüm, ahu fəqan görürdüm mən səni görməyəndə. Mən həmişə, şeir uzundur, tamaşaçılar da, yəni qonaqlar da çoxdur. Mən həmişə səni sağımda görmək istəyirəm. Yəni, yanında görmək istəyirəm. Bir deyiliş, bir yaxşı muğam, bir danışıq, bir yaxşı mahnı. Çox gözəl alınır. Sən gələndən sonra görəm izləyicilərimiz də, çox sayılı izləyicilərimiz də deyir ki, yəni, Həlimə xanımdan belə bir ifa gözləyirik. Bəli, ifadan danışdıq. Təşəkkür edirik. Onda ifadan danışdıqsa özünə bir söz. Bəli, ifadan danışdıq və istərdim ki, Kürdoğlu, səni bu tərəfə alacaq və elə Həlimə xanımın ifasından bir gözəl ifa alacaq, səndən sonradan ifa alacaq. Sən hələ tələsmə, xahiş edirəm və buyurun, ifa. Çox sağ olun, mənə yer verdiyinizə görə bu qalır. Bəli, təbii ki, buyurun. Buyurun. Bəli, buyurun, Həlimə xanım, ifanızı səsləndirin. Gözəl bir əsərə toxunmuşuq bugün. Niyaməddin Musayevin repertuarından olacaq. Aha. Şur şahmaz şahid olanlar gəlir. Buyurun. Thank you.
çiçekli bağlar. Deyin hardadır, deyin hardadır. O yüzü dönük yar, seven Esto
olsun, eşk olsun. Bəli, doğrudan da müstəsna bir səs. Həlimə Dağlar qızı. Doğrudan da gözəl ifa. Səsinizə, ürəyinizə sağlıq. Sözün əsl mənasında Həlimə xanım. Bizi də coşdurdunuz. Bu nə idi? Bu nə səs idi? Bu nə gözəlliyi idi? Çox sağ olun. Təşəkkür edirəm, Rəşad. Təşəkkür üçün söyləmədim. Mən təşəkkür üçün, mən olanları deyirəm hər birin. Məni sevən, məni izləyən insanlara, yəni bizi seyr eləyən insanlara mən bir daha təşəkkürümü bildirirəm. Nə dərəcədə oldusa, çünki ilk verilişim oldu. Olduğu üçün. Onu qeyd edək ki, onu oldu. Bizim xalqımız, tamaşaçılarımız bəli deyəcək, bizim ustadlarımız deyəcək. İnşallah oldusa bir alqış gəlsin. Olmadısa alqış gəlməsin. Deməli çox oldu. Çox sağ ol. Nə desin? Necə oxuyursunuz? Ay, ay, ay. Bu nə sənətdir sən? Ağa Mirzə müəllim getdi. Lirik dağlarını gəzir bir dəqiqə. Çox gözəl, çox gözəl. Təşəkkür edirəm. Apardın bizi uzaqlara, apardınız bizi. Allah sizin ses bizi, öz bizi, xalqımızı qorusun. Amin. Əla, super. Təşəkkür edirik. Sizin kimi bizim dəyərli sənət... Allah yaradıb da yaradıb. Bəli, dəyərli sənətkarlardan, yəni o sözü eşitmək bizə xoşdur, Ağa Mirzə müəllim. Təşəkkür edirik. Həlimə xanım, yenidən bax dostlarımız sizlər üçün bugün buradadır. Yenidən ifalar eşidək və gözəl təbriklərini söyləsinlər, tamaşaçılarımızı salamlasınlar. Yəqin mən də təbii ki sizdən icazə almalıyam, çünki layihənin rəhbəri də sizsiniz. Mən istəyirəm bu arada biz sözü verək bizim gözəl şairimiz, şairəmiz. Bəli. Gülzar xanım Şəmkirliyə söz verək. O gözəl şeirlərini. Aha. İnşallah Rəşad, mən Gülzar xanımın, Mələkə xanımın, bax Ağa Mirzə müəllim özü bilirəm bədahətən şeirlər deyir. İnşallah o sözləri muğama yerləşdirəcəm. Muğamlarımızda inşallah eşidəcək. İnşallah, inşallah. Həlimə xanım. Ay can. Əvvəla salam. Salam. Biz sizi illərdir ki tanıyırıq, şəxsən öz payıma deyirəm. Mən jurnalistəm, indi bəziləri bilir, bəziləri bilmir. Sən belə desək, mənim tapıntılarımdan birisən, jurnalist həmişə axtarışda olur. Mən sizin haqqınızda yazanda, onda hələ kövrək addımları idi. İstedadın var idi, xalq ulduzunda çıxış eləyirdin. Amma getdikcə bu illər ərzində sənlə birlikdə biz addımlamışıq, yaradıcılığını izləmişəm. Daima belə biraz pafoslu səslənməsin. Demək olar ki, həmişə mən sənin yanında olmuşam. Amma arada ruhdan düşən vaxtlarında olub. Söhbət yox ki, həyat enişli yoxşuludur. Rəşad bəy keçmiş verilişlərimizdə bəli demişdi ki, sənin, mən o zaman bir şey dedim də, yadındadırsa bir fikir dedim ki, göydə Allah, yerdə də Allahın verdiyi paydır. Sənin onu xalqdan gizlətməyə və yaxud da əsirgəməyə və yaxud da haradasa ləngitməyə haqqın çatmır, günah daşıyarsan. Belə bir şey bəli də demişdim. Amma bütün bunlara baxmayaraq, çox şükür ki, bugün mən birinci özümü təbrik eləyirəm ki, mənim bir arzum var idi, sənin yadındadırsa deyirdim, çox arzu edirəm ki, Həlimə, sərbəst özünün mövqeyin, özünün tribunan olsun. Mən Mələkə xanımı təbrik eləyirəm ki, Mələkə xanım istedadlara dəyər verməyi bacardı və ətrafında sağlam istedadlı qüvvələri, sağlam istedadlı qüvvələri toplamağa çalışdı və bunu bacardı. Bəli. Təbrik eləyirəm. Hə, çox sağ olun. Bəli. Çox sağ olun, hə. Mələkə xanım mənə müraciət eləndə ki, studiyamız var, siz bizdən ayrı düşməyin. Mən onda birinci növbədə Həlimənin nəzərdə tutdum və dedim, Həlimə, biz gedəcəyik ora. Və çox böyük uğurlar arzulayıram. Mən bilirəm ki, sən bacarıqlı, istedadlı bir xanəndəsən. Müğənni demirəm, xanəndəsən. Gözəlim, sən gözəl sənətkarsan. Sənin böyük insanların, qobrezi yenə deyirəm, pafoslu səslənməsin, müstəqim mənada deyirəm, böyük insanlar özlərini heç vaxt zamanında görə bilmirlər. Tarixən cəmiyyət tarixi qiyməti bəli verir. Mən hesab edirəm ki, sən öz dəyərini burada özünü görəcəksən, tapmısan, o dəyəri də alacaqsan və icazənizlə, əgər icazə verirsə, bir şeir də mən sizin üçün oxuyum. Bilmirəm, söz olur, amma şeir ayrıdır da. Bəli, buyurun. Sizin şeirləriniz çox sevilir. İnşallah. Ləm nura boyanır. Dünya nurun ışığına oyanır. Xalq bu gözəlliyin seyrinə dalır. Həssaslığım donur səni görəndə. Toy bu saat da olduğu tək görünmür. Gözüm görüb sanki beynim düşünmür. Valla, heç nə öz yerində görünmür.
təfəkkürüm donur səni görəndə. Adətimdir deyim sözü düz-düzə. Tənqidi də, tərifi də düz-üzə. Valla təklikdə də gəlsək üz-üzə. Dilim də lal olur səni görəndə. Səni ürəyimdə mən yaşadıram. Eşkinlə yazıram, həm yaradıram. Nə qədər ki varsam bilmən də varam. Məharətim donur səni görəndə. Hər elmin öz qanunu var həyatda. Sevgi adlı qanun yoxmu bu adda? Məhəbbət bəladır, kəşf etdim hətta. Gözüm də haqqı danır səni görəndə. Tanrım kömək eylə, dilim açılsın. Mənim də üzümə bir nur saçılsın. Arzum budur bu kəşfimin sirrini. Tanrım bütün sevənlərə çatdırsın. Təşəkkür edirik Gülzar xanım. Hamınıza sevgi, məhəbbət, saf, ülvi niyyət arzulayıram. Çox bir daha təbrik edirəm. Gözümüz edin. Aydın olsun. Bəli. Allah razı olsun. Sağ olun. Sizdən. Bəli. İnşallah. Çox dəyərli şairəmsiniz. Bəli. İnşallah Həlimə xanım o itirdiyi 5 ilin hesabını şəxsən mən, əməkdar jurnalist Rəşad Tərlan oğluya onun hesabını verəcək, mütləq verəcəksiniz. Çünki biz dünənki verilişdə bir qalmaqal yaşadıq. Ki, mən sizi hətta, əziz bax, qonaqlarımızdan da gizlin deyil, mən sizi eqoist bir xanım kimi adlandırdım. Bəli. Güzel xanım. Ziba xanım çox qınıyırlar. Bu gözəllikdən bizi məhrum edib. Bax, çox qınıyırlar ki, sən 5 il idi hara getmişdin. Mən çalışacağam ki, bərpa eləyim də onu. O 5 ili hansı formu? Yaxşı solla konsert verməlisiniz. Ona görə də bugün burada ayaq üstəyəm bugün. Bax, cəzalandırmışsınız məni. Təşəkkür edirəm, çox sağ olun. Və Həlimə xanım, yenidən təbriklər var. Yenidən xoş sözlər var və yenidən gözəl ifalar var. Bəli. Bizim burada xanəndə müğənni Ziba Hüseynova əyləşir. Ziba Hüseynova. Buyurun Ziba xanım. Bəli, çox dəyərli xanəndə. Tamaşaçılarımızı salamlayın və sonra sizin canlı ifalıq. Bizi efir qarşısında izləyən tamaşaçıları və burada əyləşən qonaqların hamısını salamlayıram. Həlimə xanıma yaradıcılıq uğurlar arzulayıram. Çox sağ olun. Yeni-yeni əsərlər oxusun, yeni-yeni mahnılar oxusun. İnşallah. Ona can sağlığı, bu verilişində böyük uğurlar, müvəffəqiyyətlər arzulayıram. Çox sağ olun, Həlimə xanım. Təşəkkür edirəm. Gəlin Ziba xanım, orada boş yer qalıb bir dənə. Bəlkə görəm, alasınız o qavalı əlinizə, siz də ürək döyüntülərinizi söyləyəsiniz. Bəli. Ah, ki kıldın gözelim, könlüm.
gərəyət lilə insaf ilə divan edəsən abalam ay canım ey. Aşı gəzülm eyləyən sevgili məhbarələr aşıq əzülm eyləyən sevgili məhbarələrin ahriyan gör niyə sən zülümdə tüğyan edəsən nəyə lazım gözəliyim ayar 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 nəyə lazım gözəlim, sirrini biganə biləyək, düşməninlən gərəyək, öz sirrini pünhan edəsən. İddia eyləmə vahid, quru bir canım var, orada sən gərək, öz yarına qurban edəsən İddia eləmə vahid Quru bir canım var Orada sən gərək Öz yarına qurban edəsən Ay dəli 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 Ay aman aman Dəli, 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 daha deyək Ey, bedayan, ey, yar, yaman, ey Bir sən idin ömrüm bəzəyi Dərdimə dəva Sən idin ömrüm bəzəyi Dərdimə dəvə dağ çiçəyi İndi nədən qəlbidən Xatirəsən yar İndi nədən qəlbidən Xatirəsən yar Sənsiz qəmlərim çağlar Qəlbim gözüm qanaqlar Sənsiz qəmlərim çağlar Qəlbim gözüm qanaqlar Halımı, əhvalımı kaş biləsən yar Bu halımı, əhvalımı kaş biləsən yar Bir an getməz adın Elimdən bir an düşməz adın Qəlbimdən bir an getməz odun
dilimden bir an düşmez adım. İndi neden kalbi diden hatire sen yar? İndi neden kalbi diden hatire sen yar? Sensiz gemlerim çağlar, gönlüm gözüm kanalar. Sensiz gemlerim çağlar, gönlüm gözüm kanalar. Bu halımı ehvalımı kaş bilesen yar. Bu halımı ehvalımı kaş bilesen yar. Bu halımı ehvalımı bir bilesen yar. Bu halımı ehvalımı bir bilesen ya. Ay bravo. Eşk olsun. Ay bravo. Ziba Hüseynova. Teşekkürler. Teşekkürler size. Çok sağ olun Ziba Hanım. Çok güzel. Çok güzel. Hakikaten. Ziba Hanım bakın ne eser okudu. Ne Aleğı Vahid'den okudu. Çok güzel hanendemiz, değerli hanım katın hanendemiz. Sağ olasınız. O zaman yine de enenini pozmuruq. Eğer alkışa layıqdirsə Ziba Hanım'ı da alkışlayaq. Çok sağ olun, alkışa layıqıyım. Elbette ki layıqdir Reşat. Bəli. Elbette. Ziba Hanım'ı mən gələn verilişlərimdə də dəvət edəcəm. Gələcək onun səs tembirini biraz da mən özüm qaldıracağım. Duet oxuyacaq inşallah. O dünənləri Reşat. Dünən elə gözəl bir səslə oxudu ki, sadəcə bugün biraz aşağı kökdən götürüb, o da var Ziba xanımda. Yüksək oxumaq da var. Çox gözəl cingiltili bir səsi var. Bəli. Allah var eləsin Allah sizi, mənim gözəl bacım. Allah o səsi görməsin deyirik. Bəli, amin. Həlimə xanım, bəli. Yenə dostlara söz veririk. Yenə də gözəl ifalar gələcək bizim, kimdən? Bizim gözəl sənətkarımız. Abbas, mən ona həmişə dayı demişəm. Abbas dayımdan gəlir, bəli, Abbas zurnada, buyursun. Abbas Zəngəzurludan gözəl gəl. Bir zurna ifası gələcək. Bəli, bəli, söz buyurun. Deyə bilərsiniz əlbəttə. Söz siz, demək olar. Bu gün məhz sizin gününüzdür, təbii ki. Çox sağ olun mənə söz verdiyiniz üçün. Çox sağ olun. Mələkə xanım, mən çoxdan tanıram. Bir kitab nəşr etmişəm mən burada. Mələkə xanım, redaktorluq altında. Abbas dayı, bəlk danış. Vətən həsrəti qırayırlar mənim kitabımı, Mələk xanım çap etdirib. Nə gözəl, alqışlayaq. Bəli, o gündən bu günə. Şair təbliğim də var. Bəli. Həlmi xanım, Mələk xanım, Mələk xanıma təbrik eləmək istəyirsən, başa düşdüm. Can sağlığı arzulayaq. Çox sağ ol. Allah var eləsin səni. Mələk xanım. Bu gələn ayaqlarım var olsun, Abbas dayı. Təşəkkür edirəm. Şıza müvəffəqiyyətlər arzulam. Çox sağ ol. Həlmi xanımdakı köhnə bağlarımızdan, bəli. İrs faktor ansamlının salisik. Soğuklu günlərdə Həlmə xanım mart ayının o kəskin soğuk günlərdə biz çöldə konsertlər vermişik. Heç bir səs elə bir şeydir ki, quş quş çox uçmurdu. Qar, buz, soyuq. Namərd şeydir. Həlmə xanımın səsinin kökü o sərt havalarda dəyişməyib. Həlmə xanım, sizə də uzun ömür, can sağlığı arzulayıram. O vaxt mən də balaca idim, uşaq idim. Ancaq sizi Qız Qalasının yanında görürdüm. Həlmə xanımı oxuyur. Həlmə xanım, bəli, xüsusiyyətə də malik olan bir müğənnidir. Ləbim onun zilində hər adam oxuya bilməz. O Həlmə xanıma məxsusdur. Bəli. Sağ olun. Zil kökündə. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Mən də bir... Buyur Abbas dayı. Al mikrofonu. Bəli. Hər məqam edim. Buyurun.
Abbas dayı, Abbas dayı, varol. Sizinize nefesinize güvvet. Ne güzel. Eyleşin. Buyurun eyleşin. Çok sağ olun. Tuvaletten, iştiyak damansı bir molcasından. İştiyak damansı bir molcasından. Üçüncü aktaban, do səsə qədər səslənən bir aktaba alədir. Üçüncü aktaba mənə aiddir. Bu heyyə! Oğullar, yəni o yol mənim yolumdur. Çox sağ olun. Bu kimi eləyirsəm, ona halallıq edirəm. Hər hansı bir sənətkarın öz yolu olmalıdır. Bəli. Mənim öz yolum var bu sənətdə. Heç bir sənətkar kaprovka etməmişəm. Səndən yoxdur ki, mən onu yaxşı bilirəm. Bəli. Sağ ol, Abbas dayı. Allah razı olsun sənə. Gələn ayaqların var olsun. Bəli. Sidqi müəllimə də özünə bir çansan lazım. Bəli, Allah ömür versin bizim ansamlının rəhbəridir. Uzun illər İrşifarkör ansamla çalışıb. İrşifarkör, mən yazıram. İrşifarkör ansamlının özünə məxsus melodiyaları var ki, bəli. Bu melodiyalar heç bir ansamlda ifa olunmur. O ifa ancaq İrşifarkör ansamlına məxsus aiddir. Məxsus idi, bəli. Bu ansambl, bu melodiya ancaq Bu ansambl yaşayır, yaşayır. Abbas dayı, üzülməyin, yaşayır. Bəli. Buyurun, eyləşin. Can. İşinizə müvəffəqiyyətlər arzu edirəm. Təşəkkür edirəm. Qoy bu ənənə şəklini alsın. Bəli. Tutmuşam, narahat. Bu veriliş ənənə şəklini alsın. Amin inşallah. Təşəkkür edirəm. Sizin xeyir duası təbii ki bizim üçün böyük uğur olar. Çox sağ olun, Abbas dayı. Çox sağ olun, minnətdarım. Mən burdan Sidqi müəllimi salamlayıram, bəli. Allah ona can sağlığı, Allah şəfa versin ona. Can sağlığı arzu edirəm. Buyurun. Bəli, indi isə qısa bir aramız var. Biz reklamlara ayrılmalıyıq, onu da qeyd edim ki, əziz tamaşaçılarımız, çox demirəm, 3 dəqiqə 30-40 saniyə belə reklamımız olacaq. Reklamlardan sonra musiqili dünyanın verilişi qaldığı yerdən davam edəcək. Reklamlar. Toyunuzu harda edəcəyinizi düşünürsünüz? Hələ də qərar verməmisiniz? Elə isə Rast Plazaya gəlmədən qərar verməyin. 450 nəfərlik möhtəşəm zalımızla həm siz, həm də qonaqlarınız unudulmaz bir gün yaşayacaqlar. Şar və zər yağışı, kran çəkilişi, toyunuzu daha da rəngarəng edəcək. Gəlin maşını və məşhur müğənnilərin toyunuza dəvət olunması Rast Plaza tərəfindən hədiyyə olunur. Rast Plaza, hədiyyə edin subaylarınıza. Gördüyü hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Hər həftənin cümə günü saat 16:00-da. Məktəbli həyatı verilişi, mən Nəbiyeva Humay və həmkarım. Mən Vüsal Ayazlının təqdimatında ekranlarınızın qonağı olacaq. Həm təmiz arzulu günləri, məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri. Salam, xoş gördük hər birinizi, əziz və hörmətli tamaşaçılar, ITV izləyiciləri. Mən sizin hər birinizi salamlayıram. Hər həftənin bazar günü saat 18:00-da mən Royal Muradlının təqdimatında Ayşıq verilişini izləməyi unutmayın. Dəyərli televiziya tamaşaçılarım, mən Ülviyə Zülfüqarovanın təqdimatında hər həftənin bazar ertəsi saat 16:00-da zamanın tələbində görüşəcəyik. Bugünkü gündə zamanın bizdən nələr tələb etdiyini bilmək istəyirsinizsə, verilişimizi izləməyi unutmayın. Tamda zamanında gəldin, hazırdım bebeğim ben sana, tam zamanıydı teninə dokun. Hörmətli tamaşaçılar, hər həftənin 4-cü və bazar günləri saat 16:00-da mən Gənirə Şəmmət qızın təqdimatında qızı səslər verilişinə baxmağı unutmayın. Hörmətli tamaşaçılar, hər həftənin bazar günü axşam saat 19:30-da
Mən Nizami Kəlbəcərlinin təqdimatında ITV 1 kanalında yayımlanan Keçmişdən Gələcəyə verilişini izləməyi qaçırmayın. Verilişdə klassik bəstəkarlarımızın əsərləri, aşıq musiqilərimiz, muğamlarımız, folklorumuz, opera sənətimizdən nümunələr sizlərin bir daha ekranlarına gələcək və bir-birindən gözəl, çox dəyərli sənətkarlarımız canlı efirdə sizlərin görüşünə gələcək. Əziz tamaşaçılar, hər bazar saat 19:30-da verilişimizə baxmağı qaçırmayın. Sizlərə vurğunam mən, bəzəyini şəfəqdə. Bəli, ITV 1 kanalının daimi izləyiciləri, istedadını göstər bir yarışmasına artıq start verdik. Hər həftənin bazar ertəsi saat 20:30-da istedadlarınızı seçin. Bəli, bəyəndiyiniz iştirakçının adını, soyadını 055-749-6190 nömrəsinə yazıb göndərirsiniz. Unutmayın, qalibinizi özünüz təyin edəcəksiniz. Salam əziz tamaşaçılar, hər həftənin şənbə günü saat 18:00-da mən Əhməd Fərvizoğlu və həmkarım Mən Şahnaz Əmraslanovun təqdimatında şoubiz verilişini izləməyi unutmayın. Şu aləmdə baş verən hadisələr, qalmaqalları bizdən alın. Çox maraqlı olacaq, qaçırtmayın. Hələ ilə. Xoş gördük, dəyərli televiziya tamaşaçıları. Hər həftənin şənbə günü saat 16:00-da mən Aynur Ulduz Demirovanın təqdimatında hər şey sizin üçün. Problemləriniz varsa, kədərinizi, sevinizinizi bizimlə bölüşə bilərsiniz. Buyurun, gələ bilərsiniz. Dəyərli ITV 1 kanalının daimi izləyiciləri, hər həftənin çərşənbə axşamı saat 19:30-da Mədəniyyət və İncəsənət verilişi mən Azər Laçınlının təqdimatında ekranlarınızın qonağı olacaq. Bilin ki, mədəniyyətin özü də bir incə sənətdir. Televiziya tamaşaçıları, reklamlarımız bitdi ay Həlimə xanım. Bəli. Bir sual vermək istəyirəm sizə və bilmək istəyirəm ki, sizin hal-hazırdakı əhvalınız necədir? Mənim hal-hazırda... Gəli suallar verməyəm, sadə sual yox, yox, çox gözəl suala toxundun. Mənim əhvalım indi bu saat çox gözəldir. Aha. Yaxşıdır. Amma aparıcılıqda bilmirəm, xalqımız, cəmatımız məni qəbul edə biləcəklər, edə biləcəklər. Amma belə şükür olsun. İnşallah, yaxşı. Qəbul edərlər və Həlimə xanım bir də onu demək istəyir ki, Rəşad sənə təşəkkür edirəm və Rəşad üçün də bir alqış gəlsin. Əlbəttə ki. Çox sağ olun, var olun. Bax, görürsünüz, əziz tamaşaçılar, Rəşad məni qabaqlayır. Çünki öz işinin peşəkarıdır, ustasıdır, belə deyək. Aha. Mən də öz işimin ustasıyam. Amma Rəşad, burada bu anda demək istəyirəm ki, bizim gözəl qarmon ustadımız var burada. Şəhriyar buyursun. Bəli, Respublika laureatı, gözəl qarmon ifaçısı Şəhriyar Zeynalovdan buyursun. Gözəl bir ifa gəlsin. Həlimə xanım, təbii ki, verilişimizlə münasibəti ilə efir qarşısında bizə izləyən tamaşaçıları salamlayıram. Və mənə də təşəkkür edirəm. Qonaqları salamlayıram və Rəşad qardaşıma böyük sonsuz təşəkkür edirəm. Çox sağ olun. Bilirəm, təşəkkür edirəm. Çox sağ olun, minnətdaram və buyur, qarmon, səhnə sənindir. Bəli.
olsun. Bravo Şəhriyar. Şəhriyar sən əyləşmə. Bilirsən niyə? Bu Rəşad Şəhriyar ifa eləyəndə mən nədənsə oxumaq istəyirəm. Burada deyir iki ağız deməsəm öləcəyəm. Aha. Tarımız da var, kamanımız da var, xanəndəmiz də var, amma mənim ürəyim o qədər doludur ki, bu 5 ildə mən sakit durmuşam deyəndə mənə elə gəlir ki, mənə başa düşərsiniz ki, mən nələr çəkmişəm. O 5 gündə mən sizdən hesabını alacağam. Şair bülbül kimi qaldır, bax Abbas dayının sözü deyil. Qaldır, bir də qaldır. Qaldır, qaldır, kökü qaldır. Şair bülbül kimi ilhamla yaşar. Sözlərinim quş Qarabağda səsiniz var ha. Onun bircə oktavasına. Bəli, maşallah olsun və mən o 5 ilin 5 ili bir daha çəkməyəcəm adını. Can, siz yoruldunuz. Yox, yorulmamışam. Yorulmamışam. Mən yorulsaydım veriliş açmazdım. Doğrudan da elədir. Bu insan həm bilmirsən, sizdə, nə isə mənə canımdakini. Bəli, bilirəm, bilirəm. Mən sizi bu yaxınlarda lap yaxından bildim, tanıdım və əziz tamaşaçılarımız, deyirik bəlkə yenidən başqa bir ifa alaq. Bəli, Allah. Allah. O zaman bizim burada Musa Bəxtiyar da gəlib, bizim Ağsurayının yetirməsidir. Çox istedadlı. Və istərdim ki, o bizim üçün gülün mahnısı var. Onu buyur, ifa eləsin. Buyur, Musa, buyur. Musa, buyur. Çox istedadlı balamız. Salamla tamaşaçılarını. Sağ ol, Rəşad. Mən də veriliş bizi təbrik edirəm. Uzun ömürlü olsun inşallah. Amin. Bütün tamaşaçılarımızı da salamlayıram. Gözəl qonaqlarımızı da salamlayıram. İnşallah. Axarlı baxarlı olar. Axarlı baxarlı, bəli. Baxalım. Sözümü bəli. İnşallah musiqi ilə. Bəli. Buyur. Buyur.
etməyinlə sən etdin mənə zülüm. Heç zaman toxunmasın ayağın daşa gülüm. Heç zaman toxunmasın ayağın daşa gülüm. Dərdini çəkdim yaman, nazını çəkmək çətin. Dərdini çəkdim yaman, nazını çəkmək çətin. Sənsiz necə olacaq sonu bu məhəbbətin? Sənsiz necə olacaq sonu bu məhəbbətin? Ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm yaşat mürəyat məni. Ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm yaşat mürəyat məni. Çəkdim yaman, nazını çəkmək çətin. Dərdini çəkdim yaman, nazını çəkmək çətin. Sənsiz necə olacaq sonu bu məhəbbətin? Sənsiz necə olacaq? Ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm yaşat mürəyat məni. Ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm yaşat mürəyat məni. Ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm yaşat mürəyat məni. Ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm yaşat mürəyat məni. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun, çox sağ olun. Gözəl bir lirika səsləndirdin. Təşəkkür edirəm. Çox sağ olun. Çox gözəl də oxuyur. Bəli, səsin gözəl, özün yaraşıqlı, maşallah olsun. İndi onu qızlar deyə bilər, biz deyə bilmərik. Bizim burada bir dənə Təbrizimiz var. Təbriz, mesajlarımız yoxdur. İnanmıram, ey olmasın. Var. Söylə o sağ zaman. Sağ ol. Bəs elə niyə sərt formada deyirsən ki, var? Var, oxu. Buyur. Bəli. Əlmiyə xanım, mən də qonaqlarımızı salamlayıram. Dəyərli qonaqlarımızı həqiqətən də zövq aldım ilk verilişindən. Uğurlu olsun, ha, dəyərli olsun, baxımlı olsun. Onu verilişdən sonra deyərsən. Bəli, həqiqətən də çox sevinirəm bugünkü ilk layihə görə. Bəli. Thank you.
Bravo. Ay, Ayşen, bravo. Çok sağ ol. Ay, teşekkür sağ ol. Edirəm. Ayşen. Mən güzel balam. Bəli. Nə güzel oynadın. Ayşen, neçə yaşın var? Bir dənə onu da mənə de. 11. Ay, sağ ol. Gələcəyin Göyçək Fatiməsidir deyərdim. Həqiqət. Sağ ol. Çox sağ ol. Məryəmim, Məryəmim. Bəli. Təşəkkür edirik gözəl rəqsi üçün. Rəşad, bu anda istəyirəm bizim qardaşımız. Aha. Ağa Mirzə müəllimə söz verim, çünki bayaqdan deyir Həlimə xanım, mən tələsirəm, gedirəm. Bəli. Mən də onu buraxmaq istəmirəm, istəyirəm. Bugün feyziyab olab, həm musiqiyə, həm meyxanalarımız gəlsin. Bəli, bəli. Mən meyxanaları çox sevirəm. Gözəl bir... Amma yerində. Bəli. Təbriz, gün... Təbriz də bizim üçün nə ritim buraxar oradan. Bəli. Təbriz görək də. Təbriz bir dənədir, Ağa Mirzə, qardaşım. Allah saxlasın. Allah onu saxlasın ki, pult arxasında bizim əziyyətimizi çəkir. Ritim. Allah olar həmişə susun dayalım. Mən bilirəm hardan gəlir soralım. Mən də gəlib oldum susun doğalım. Bu meclisin səhmanı xoşuna gəldi. Bu meclisin səhmanı xoşuna gəldi. Həlimə xanım, sən olasan qanaldı. Görüm səni bu cür nədən qanaldı. Verilişi də onun gedir maraldı. Onun ədəb ərkanı xoşuna gəldi. Onun ədəb ərkanı xoşuna gəldi. Masum kənara bir gəlmişəm bir dediyim dəbərə demiş bizi gözəl deyir idarə görəndən o oğlanı xoşma gəldi görəndən o oğlanı xoşma gəldi Balaca qızın qurban olum boyuna Bir gün onun biz gələrik toyuna Elə maraqla giridi oyuna Oldum onun heyranı xoşma gəldi Oldum onun heyranı xoşma gəldi Bu cür mənim payım var Bilən bilir nə cür həqqi sayım var Aman zaman bir dənə abas dayım var Aman zaman bir dənə abas dayım var Onun sağ olsun canı xoşuma gəldi Bu meclisin səhmanı xoşuma gəldi Meclisimiz gül eliyibdi mənim üçün Buranı də mənzil eliyibdi mənim üçün Təbriz biraz zil eliyibdi mənim üçün Təbriz biraz zil eliyibdi mənim üçün Xırda mırda nöqsanı xoşma gəldi Bu meclisin səhmanı xoşma gəldi İrəvanda xal qalmadı, İrəvanda xal qalmadı O xal nə xaldır, quşa düzdürmüsən De görüm nə xaldır, quşa düzdürmüsən
qızlarımız salam deyir bizim üçün. Həlimə xanım kalam deyir bizim üçün. Hərdən çirin muğam deyir bizim üçün. Hərdən şirin muğam deyir bizim üçün. Olaram onun qurbanı xoşmə gəldi. Olaram onun qurbanı xoşmə gəldi. Bu meclisim səhmanı xoşmə gəldi. Bu cür ne ses vardı bizim diyarda. Gel ol ginem bu cür ne ihtiyarda. Beş il bizi koyup duyum cizarda. Beş il bizi koyup duyum cizarda. Kurtardık bu hicranı hoşuma geldi. Kurtardık bu hicranı hoşuma geldi. Bu meclisin sehmanı hoşuma geldi. Sen sen göz alay buba, sen bile değildin ez alay şemkir. Ne kadar geçen sen göz alay buba. Ağa belə meydan edir görürsen, işleri sehman edir görürsen. Şəhriyar da qan eləyir görürsən. Necə demeyim qarmanı xoşma gəldi. Necə demeyim qarmanı xoşma gəldi. Bu məclisim səhmanı xoşma gəldi. Aşık əhriman çanası, gözümün ağı qarası. Burda zalımın balası, burda zalımın balası. Öldürəcək səni, öldürəcək səni ayağın açmasın. Mən də gəlmişəm bura söhbətimlə. Özüm bilirsem necə hürmetim. Fəxr edirəm həmməşə milletimle. Gezdim Azərbaycanı. Hoşuma geldi. Var ol ağa. Ağa. Ağa Mirzə qardaşım. Teşekkür edirik sənə. Sonsuz teşekkür edirik. Reşat'la beraber bak bir yerde. Tebriz biraz zil elemişti bizim için. Aha. Bilmirik sana nece teşekkür ederim. Zil elemişti bizim için. Teşekkür ederim ağa. Çok sağ olun. Ağa siz her vaziyetten çıkırsınız. Mümkün değil Allah sizin kabağınızda kimse Allah dursun. Valla maşallah Allah olsun. Allah ömrünüz olsun eləsin. Ben bugünkü meclisten, konaklardan, musiqidən, rəqsdən, şeirlərdən çox böyük zövq aldım. Mələkə xanım Allah can sağlıq. Amin. Əlimə xanım Allah sizi var eləsin. Rəşad qardaşımı çoxdandır tanıyıram. Bəli, bəli, gözəl istedadlı balamız. Allah var eləsin. Allah kimi sağ ol ağa. Gəl səni qardaşım, burada elə tamaşaçıların qabağında bir öpüm. Mənim qardaşım. Var olasan, gələn ayaqların var olsun ağa. Əyləş. Əyləş qardaşım, səni bıraxmırıq bugün, ara gedirsən. Bu yerdə. Buyur Gülzar xanım Şəmkirli. Bəli, buyurun. Gözəl şairə xanımımız, buyurun. Çox sağ olun. Ağa Mirzə mənim, siz Curşa gətirdiniz. Məclisdə deməli, haradasa mürgüləyən, mürgüləyən yox idi burada duyğular. O duyğular hamısı ayaq sayıq idi. Siz bir az da Curşa gətirdiniz. Mən burada saf ürəklərin dostluğa gətirib çıxardan bir pik nöqtə gördüm. Ona görə mən də ürəyə aid, o geniş ürəklərə aid. Burada elə bilirəm ki, hamının ürəyi ortada bir yerdə döyünür. Mən belə bir his keçirirəm. Ona görə ürəyə aid
Əlbəttə ustad yanında şeir demək biraz çətindir, doğrudan deyirəm, yox. Biz səninlə qoşa gəldik dünyaya. Sevincimiz, kədərimiz bir oldu. Hər nə çəkdik, birgə çəkdik dünyada. Hər sözümüz, hər sirrimiz bir oldu. Bəzən yayınanda gözümdən nəsə, səndən yan keçmədi yanan ürəyim. Dünya alovlanıb yansa, kükrəsə, bizi ayıranmaz inan ürəyim. Bəzən gizlətməyə çalışsan da sən, hansısa dərdini, sirrini məndən, axırda yığılıb bütün kədərgəm, ikimizin birgə dərdimiz oldu. Yanana da yandın, yanmayana da, qanana da yandın, qanmayana da, sənə nə düşmüşdü qanan ürəyim, ay qanmayanlara yanan ürəyim. Yanmağı özünə bir borç bilmisən, kül olmağı necə düşünməmisən, özündə cahanı yerləşdirmisən, özü bu cahana sığmaz ürəyim. Sənə qurban olum, qurban ürəyim. Hesab edirəm ki, bu bir mənim öz ürəyimə yox, bu cür yanan, bu cür sayğılı ürəklərin hamısına aiddir. Ona görə sizin ürəklərinizə baş əyirəm. Çox sağ olun. Minnətdarıq, sizin də o ürək döyün. Sizin bu gözəl şeirinizdən sonra Gülzar xanım, o qədər mən həvəsə gəldim ki, yenidən musiqiyə keçib alırıq. Həqiqətən. Bəli. Və Kürdoğlu bizimlədir. Kürdoğlu qasım. Bəli, gözəl müğənnimiz. Və ona bir sualım var. Bilsin, buyur. Niyə məhz Kürdoğlu? Belə Həsən, Qəfər yox, Kürdoğlu. Bir ad, yəni ki, bir, handa bir olan bir addır. Bir onun açıqlamasını ver. Çox çətin sualdır. Bunu mənim atam qoyubdur. Yəni, Şahmalı sonra... Kürdoğlunun pərəstişkarı olubdur o vaxt xanəndə. Aha, elə Kürdoğlu kimi gəlmişsən, Kürdoğlu kimi də öz səsinlə, sənətinlə sözünü söylə. Buyur. Sən də gəldin, könlümüzü aldın. Bəli. Çox sağ ol, minnətdaram. Bəli, bəli. Və yenə musiqi. Bəli, Rəşad. Musiqi dayına danışacaq bu gün. Bəli, musiqi. Çünki verilişin adından da məlumdur ki, musiqili bir dünyamdır. Bəli. Və gözəl bizim xanəndəmiz buradadır. Eldəniz Nəbiyev. Bəli. Eldəniz, xardan gəlmirsən, hara gedirsən, nə oxuyacaqsan? Bu barədə mən müsahibəmi götürüm sonra. Əvvəl hər vaxtınız xeyir olsun. Axşamı xeyir. Burada bütün qonaqlarımızı salamlayıram.
O cümlədən də Ağa Kərim müəllim idi. Elə həməşə efirdən baxanda arzumuz olurdu ki, bir məclisdə iştirak edək. Qismət bu gün oldu. Və sizləri təbrik edirəm. İnşallah seyicat təsrim ifa edəcəm. Buyur. Ziba xanıma da təşəkkür edirəm ki, məni bu verilişə gətirib. Bəli, çox sağ, çox sağ olsun. Sağ. Təşəkkür edirik Ziba. Buyur. Öpürəm Öz Ziba xanımı da. Buyurun. Maşallah bugün sənətkarlarımızdır, əyləş. Thank you.
gəzmə bundan belə. Gözəl səsiniz. Onu da qeyd edim ki, yaxın günlərdə sizin hər ikinizi O Mənəm verilişində gözləyirəm və canlı duet həm yaradıcılıqdan danışacaq, həm də bax bu cür gözəl duetlərinizin biz istəyirik. Mən özüm sizdən istəyəcəm mütləq. Bu nə idi? Təbii ki, ağa Mirzə müəllim hər zaman bəli, gözümüz üstə yeri var hər zaman, mütləq, mütləq. Həlimə xanım, gəldik. Sonlara çatdıq. Neyniyəcəyik? Neyniyək? Getmək istəmirik, amma məcburuq getməyə. Yox, indi bu gün mən studiyanın bir rəhbəri olaraq sizə 2 saat vaxt verdim. Amma gələn həftədən 1 saatlıq efir vaxtımız olacaq və ona uyğun olaraq bir veriliş təqdim edəcəyik bütün tamaşaçılarımıza. Gözəl, həddindən artıq gözəl keçdi bu gündə və biz gedirik. Nə üçün gedirik? Gedirik ki, gələn həftə yenidən gələk. Yenidən gələk, bəli. Bəli, təşəkkür edirəm hər birinizə, hər birinizə ayrı-ayrılıqda minnətdarlığımızı bildiririk. Mən də, Rəşad, bütün burada gələn qonaqlarıma təşəkkürümü bildirirəm. Başda Mələkə xanım, Ağa Mirzə qardaşım, Gülzar xanım, bax bu gözəl Abbas dayı, bu dəyərli xanəndələrimiz, sənətkarlarımız, tarımız, kamanımız başda olmaqla bizim Kürdoğlumuz, Allah sağ, gözəl bəstəkarımız, hər birinizə, Ziba xanıma, təşəkkürümü bildirəm bu gözəl balamıza. Şəhriyar, sənə. Sən hər musiqi ifaliyyəndə mən coşuram da bilmirəm nədənsə. Huyun suyun vurusun sənin. Təşəkkürümü bildirirəm. Gələn ayaqlarınız var olsun. Dedi. Bəli. Əziz tamaşaçılarımız, bizə hər bazar ertəsi saat 16:00-da baxmağı qaçırmayın. Unutmayın. Bəli. Biz sizinlə birlikdə məhz gözəl bir musiqi proqramları Rəşad, sonda sənə təşəkkürümü bildirəm ki, bugün mənə dəyər verdin, mənə yardımçı oldun. Çox sağ ol. Və sonda Həlimə Dağlar qızının gözəl bir ifası ilə sağollaşırıq. Bəli. Sağ olun, sağlıqla qalın deyirik. Qayıt gəli qoyun. Thank you.
çiçeklerden sen könlüm diler keçer derdin alım çiçeklerden sen könlüm diler keçer derdin alım ya hayalim tez tez yanımda gelir keçer derdin alım hayalim tez tez yanımda gelir keçer derdin alım bahar çalır seher Sen mi yüreğimden neler geçer, neler geçer?